Hər vaxtınız xeyr olsun. Mən böyük Türk xalqım. Və bu Türk ölkələrində yaşayan əziz qardaş və qohum millətlər. Hər vaxtınız xeyr olsun. Və mən bu gün sizə Türk ölkələrinin mübarizəsini, daha doğrusu Türkiyədə yaşayan Ə, türk ölkelerinde yaşayan ağıllı strateji düşünceye marik olan Türkler, Türklerin hakkında, onların siyaset hakkında danışacağım, daha doğrusu mən bir Türk lideri olaraq onlara yol göstərməyə çalışıram. çalışıram həmişə şey. və mənim ə, göstərdiyim yolun getsə vər bizim böyük türk ölkələri birliyini yarada bilərik və bu bütün nəinki bütün e, bu türk ölkələrində yaşayan böyük türk xalqına e, eyni zamanda bu türk ölkələrində yaşayan azsaylı qardaş və qohum millətlərə də çox yaxşı olar və bunların hamısı varlanar türklərlə bir yerdə və çox yaxşı yaşaya bilərlər. Çünki türk ölkələrində var dövlət çoxdur. Nə qədər çox türk ölkələri birləşsə, bizim var dövlətimiz bir o qədər də artar. Özünüz -öz bilirsiniz ki, türk ölkələri çox torpaqlara sahibdirlər. Rusların torpaqlarının çoxu türklərinkidir. Türklər bunu çox yaxşı başa düşür. Ona görə də antı türk siyasət aparılır, aparır. Və mən bu barədə e, sizə danışacağam və doğru strategiyanın nədən ibarət olduğunu mən sizə deyəcəm. Nə sizə bu Erdoğan də bular, Erdoğan Atatürk bir adamdı. İndi onun haqqında da deyəcəm də bu Erdoğan'ın dəyişməsi, radd olması hakimiyyətdən Türkiyənin başında hətsindən artıq dərəcədə Türklərə lazımdır. Əks halda Erdoğan Türkləri ikinci dərəcəli millət etməkdə davam edəcək və tü türkçə türkləri də ikinci dərəcəli millət olacaq. Erdoğan satqımdır. Erdoğan milli azlıqların nümayəndəsidir. Rəcəb Tayyib Erdoğan biri deyir ki, lazdır, nə bilim, qulik tayfasındandır bu ə, Batumi ə Baktumi tərəfdə bilirsiniz ki, Baktumi Türkiyə ərazisi ol, indiki Gürcüstan ərazisinə keçib. Onamda ruslar eliyibdi. Stalin vaxtında ümumiyyətlə gölgələr at oynadırdılar. Lakin bu sona çatdı və Gürcülər torpaq verməyə məcbur olacaqlar gecə-tezə. Və bu xuliqdir, xuliqan, xuliqan tayfasıdır nədir bu? Ərğəcəb Teymurov millə lazım de xuliq. Əl üçün xuliq. Söhbət burada hansı milləzliqlərdən getmir? Söhbət türklərin hakimiyyətə gəlməyindən gedir. Türk gəlməlidir Türkiyənin başına. Axı bu Türkiyənin indiki yeganə adı Türkiyə olan, ə sanavropa tərəfdə olan və çox strateji yerdə olan Türkiyə gözünüzün qabağında Ərdoğanın iştiraki ilə Ərdoğan Türklərə qarşı ıı, türk xainidir, antitürk adamdır. Və Ərdoğan religiyanı, yəni İslamiyyəti gücləndirərək onsuz bir ölkə düzəcəyi. Bir var, bilmir Ərdoğan ki, İslamiyyəti gücləndirəndə güc gücləstirəm, ölkə səmləri gətirir. Xeyr. Erdoğan İslamiyyəti tətbiq etməklə Türkiyədə Türkləri ikinci dərəcəli millətə çevirirlər. Özəgərsiz Türk mətbuatına baxasaz, görərsiz ki, Ərəblər, varlı Ərəblər Türk torpaqlarının çox böyük qismini ala-ala gedirlər və beləliklə ə, Türkiyə Recep Tayyip Erdoğanın ə, KM fikri ilə Türklər hakimiyyətdə ikinci dərəcəli millət olacaqlar və e, beləliklə Türkiyə adı da dəyişəcək. Çünki Türklər hakimiyyətdə olmayandan sonra Türklər Türkiyə adlana bilməz. İndiki zamanda Türkiyə ontu türk siyasət aparır. Rəcep Tah gördüyü onun başçılığı ilə bunu siz bilməlisiniz. Və Mənim türk xalqına müraciətim oldu ki, seçməsinlər bir acəb təhibördü. O bu türk xainidir. Hara seçirsiz bunu? Bu fikir verirsinizmi? İslamiyyətə doğru gedir. Ərəblərə torpaq satır, xarici dillərə torpaq satır. İkincisi də Ərdoğan rus sağjanıdır. O özləri indi deyirsiniz ki, 50 dənə alt buəsən, aldogana. Xeyr. Erdoğan hakimiyyətdə qalmaq üçün görürsüz dəridən qaboxdan çıxır. Amma 20 il də hakimiyyətə gəlmisə radd ol get də. Sən türk xalqına olan adamsan, antıdırsən adamsa. Və hakimiyyətdə qalmaq üçün deməli ə, ruslara dajanlıq da eləyir. Nəyə görə ruslara dajanlıq eləyir? Çünki ə, ruslar ən yaxın qonşusudur və ə, Həddindən artıq dərəcədə ruslar özlərini güclü sayırlar. Güclü atom bombasına və çoxsaylı atom bombasına malikdilər və s. amma onu bilin ki, görsüz gün keç-gedə bu yalan oludur. Ona görə də ki, Amerika başa düşür ki, Rusiyanı və əlincə də Avropa Rusiyanı mütləq diz üstə qoymaq lazımdır. Əks halda Rusiya İranı hələ keçirdiyi kimi Türkiyəni də hələ keçirir. Faktiki keçirdi siz bilirsiz ki Türkiyənin Recep Tayyip Erdoğan mübariz Mərcimovun rus rus agent olan 100%-i on birinə bu Talış balası, kasıb Talış balasını gəmləri ruslar onlara verməklə həddindən artıq onu Palmar şirkətinin Türkiyədə deməli bu Talış balasını milyarder elədilər. Sonradan ondan istifadə eləyərək İndi Erdoğan'ı əlavdılar. Erdoğan onun təyyarəsində və onun pulunun hesabına Türkiyədə böyük seçki kampaniyası apardı və qalib gəldi. Bu qədər pulu Erdoğan'a ıı, verən əslində Mübariz Mənsimov yox, Rusiyalı. Və ıı, ıı, deməli Rusiya olduğuna görə ıı, Erdoğan özünü ıı, bilməməzliyə vurur ki, guya ki Mübariz Mənsimov türkdü da, türk vətəndaşıdır və bu onun təyyarəsindən və pulundan istifadə etməyi özünə deyir ki, bu elə normaldır. Ərdoğan çox yaxşı bilir ki, Mübariz Mənsimov rus agentidir və ruslar Mübariz Mənsimov vasitəsilə Ərdoğana əl alıblar. Eləcə də sonradan buna Putinun əmri ilə İlham Əliyevə tapşırdılar ki, Ərdoğana milyardlarla pul versinlər, sökar vasitəsilə və beləliklə Ərdoğanın tamamilə Ruslar əlindədir. Ərdoğan qulluqçudur. Siz 100% on bilin ki, İran molla hakimiyyəti, rus ajanları olduğu kimi, Ərdoğan da rus ajandıdır. Ona görə də burada e, rusların İrandan ələ keçirdiyi e, Gürcüstan də Ermənistan paylaşıblar da o torpağa. Azərbaycanın e, türklər yaşayən hissəsinin bir hissəsini gürcülərə veriblər, bir hissəsini ermənlərə veriblər. E, digər hissəsində isə Azərbaycan adı ilə İran türkləri yaşayır, yəni biz yaşayırıq. E, e, və e, bu dəqiqə ki Azərbaycan deyirsiz ki, Qafqazda ən güclü ölkədir iqtisadi cəhətdən ola bilər amma iqtisadi cəhətdən xaq güclü deyil. İqtisadiyyat bir qrup oğrunun əlində toplanıb. İkincisi də onu bilin. E, Azərbaycan da, Gürcüstan da, Ermənistan da böyük Rusiya, İran və Türkiyənin əlində oyuncaqdılar. E, və e, hə, hətta xalq isə onun başdasə Azərbaycan hakimiyyəti Başlanq ki ruslar bunu boymaz e, bu dəqiqəki vəziyyətdə amma indi vəziyyət elə dəyişib ki amerikalılar və qərb avropalılar deməli e, rusların əleyhinə müharibə aparırlar və rusları də çökdürəcəklər. Ya o onlar də çökəcəklər ya ruslar çox güman ki ruslar də çığacaqlar. Putin dəyişəcək. Ondan sonra vəziyyət tamamilə dəyişəcək. Ona görə mən türk xalqına müraciət edirəm, deyirəm ki, Rəcəb Tayyib Ərdoğanı seçməyin. O türk düşmənidir. O tütürk adamdır. Rus agentidir, ajandıdır. İran də onun kimi. Ərdoğan fikir verisinizmi? İndiki zamanda seçkidə qalib gəlmək üçün yalançı Suriyada müharibə aparır, türk yəni dizistə qoyur iqtisadiyyatını və bir də ki, Yunanı Yunanlar hədələmək ilə məşğuldur. Bilir ki, Yunanstanə hücum eləyəndə. Amma hədəliyir ki, buna çoxlu sas versinlər Türklər. Türklərlə Yunanlar arasında tarixə ədəbət olduğu. Daha doğrusu Romanlar və əslində Makedonlar arasında Yunanlar zəif olublar. Yunanların elə bir güclü ölkəsi olmayıb əvvəl. İndi də zəifdirlər. Amma Amerika və İngiltərə, Fransa, Yunanstan arasında durub və Yunanstanı eee məhərbə olsa deyir biz də kömək. Amma mən sizə deyim ki, Erdoğan kömək edən deyil. Erdoğan yalançıdır. Erdoğan e, e, necə Ruslara agentdi elədi, deyil, kimi eləcə də yandıran. E, bu e, Amerikaya agent deyir deyil ki, hakimiyyətdə qalsın. Onun işi ancaq hakimiyyətdə qalmaq və Türkləri eee ikinci dərəcəli millət eləməkdir. Necə ki, İran mollaları hakimiyyətdə qalmaq üçün hamyə yaltaqlanırlar. O düşmən dedikləri İsrail qarşıya olaraq o və ıı, Erdoğan da onlar kimi. Deməli, necə İran'da biz tü, ha, türk hakimiyyətini itirmişik. Bir azdan sonra Erdoğanın iştiraci ilə Türkiyədə də Türklər hakimiyyəti tircə ilə. Baq Türklər bunu başa düşməlidir. Mən bunu 50 dəfə deyirəm, amma bu əsas məsələdir. Rə Erdoğan raddolub və həbs edilməlidir aldığı rus köklərinə görə. Sonra bizim bizim siyasətimiz düzdür o biz bacardığımız qədər gərək Erdoğandan da alçaq olan İlam Əliyevi, İlam Əliyev immoral adamdır. Immoral adam yani xəstə morala malik adam bir var. Amoral adam yani moralı olmasın heç. Bir də var ki, immoral adam xəstə morallıdır. İlham üçün əsas hakimiyyətdir, milliaddır, əxlaqsızlıqdır və İlham Əliyevin ağılı da Ona görə bir balaca mən 100% deyirəm İlham Əliyev yüngül dərəcəli şizofrenikdir. Və ona görə hər adamdan görsən insanlar çoxusu yaxşılıq üçün çalışırlar, amma İlham Əliyev hakimiyyət və pul hərisidir. Eləcə də qadın hərisidir, o var dövlət hərisidir. O o heç vaq o normal adam deyil. Bunun yüngül şizofrenik olduğunu göstərir. Və bunun da sübutudur ki, fikir verəsizmə arvadını özünə gətirib e, zəm prezident qoy. Dünyada hələ belə şey yoxdur ki, ağıl çatışmır. Gəri arvad desin ki, bunu belələ, onu belələ. İndi ona görə mərhəman da format e, e, o planın ətrafında e, real gücü görür. Amma əslində mərhəman özü qorxaq, alçaq və pozğun bir qadındır. Azərbaycanın belə bir rəhbəri, o rəhbərliyinin olması mən burdan deyirəm, ya Allah varsa əgər bu Naxtəvan Ermənistan mafiyasından nəhlət edəsən. Bilirsiniz, ruslar bilirlər kimi boyulurlar. Ruslar üçün İlham Əliyevdən yaxşı rəhbər yoxdur. Onu görürük ki, ailəsindən də istifadə edirlər, özündən də istifadə edirlər. İlham Əliyev canını verməyə hazırdır, bütün pulunu verməyə hazırdır Rusiyaya ki, ə, təki milliaddarı qazansın və onun vecinə deyil onun ailəsi nə təhridir. Sonra da deyir ki, mənim qeyrətimə toxunurlar, mən söyləyirlər. Yaxşı dillə söyləyirlər. Şölə sadamsan da, sən oğrusan, İlham Əliyev. Sən oğrusan, əxlaqsızsın. Ax bu faxtdır. Böyük cinayətkarsan, minlərlə adam öldürmüsən Azərbaycan da. Xalqı da, hə, elə bütün xalqı öldürürsən. Sənin sənin əzəmətli e, xalq məhkəməsi qarşısında durub məğlülənəcəksən. Onu deyinə, ya asılacaqsan. Oğru da, oğru da e, şəxsiyyəti var. Oğru oğrunun şərəfi var. Oğrunun e, həssiyyəti var. Sən hər şeyin ayaqlarının altına, hakimiyyətdən ötürü, puldan ötürü ayaqlarının altına 61 adamsan, bunu özün bilirsən. Sənə hörmət düşmür. Sən binamus adamsan. Səni söyürlər, yaxşı edib söyürlər. Axıra kim də söyəcəklər, hələ alıb, canı alıb cana hakimiyyətdən götürəcəklər. Amma gəl deyirəm, bunun günahının ən böyüyü də o Heydər Əliyevin başına toplanmış Naxtəvan Ermənistan mafiyasıdır. İndiki onları vururlar, alın payı Gördüz, sizi nə günə saldı el Əməliy. Ac gözlüyindən, çünki sizdə nə qədər pul var ol, sizdən almayacaq, onu soyacaq. Ruslara verəcək, Türkiyəyə verəcək. O daha yaxşı yaşayır. Dillə arasa qaçacaq. Onun qaçmaq yeri Rusiyada, Türkiyədə, bizəki e, nədir? İtaliya, o Roma papasının yanına qaçacaqlar da. Papalar o da axı. Ondan bir xeyli milyonlar tökəşdiblər Vatikanı cə ovver alınmasın geri geri verilməsin İlham və onun ailəsi amma onu bilsin ki, hara qaça, göyə də qaça, Allahın yanında da qaça tutulub çatdırılacaq. Ba onu bilsin. Birisən niyə? Mən İlham Ə Əliyevin şəxsi düşməni deyiləm. Mən amma onun hərəkətlərinə baxıram. Bu nə qədər alçaq adamdır. Bu nə qədər öz xalqının düşmənidir. Belə adamı hakimiyyətdə qoymaq olar? Belə adamı xalq hörmət eləyər? xoq səni söyür, əcəb eləyir. Səni söyməyənsə, söymək əlazdır. Səni məhv eləmək lazımdır ki, hakimiyyətə bir çıx adam keçsin. Mən yenə deyirəm. Özümü də tutmuşam bu Naxtəvan Ermənistan mafiyasına. Gördünüz sizinə günə saldı? Gördünüzmü? Bax, qələt elyin keçin xalqın tərəfinə bu xəsta İmro İlham Əliyevi hakimiyyətdən götürək, yoxsa bizim xalqın hamısı məhv olub gedəcəkdi. Elə bilminki sizə yaxşı olacaq. Əvvəla xalq məhv olmur, uzağı harasa gedir, yəni xarici ölkələrə. Ba o Azərbaycan xalqının yarısını qovmaq İlham Əliyevin xeyrinədir, onu bilin. Rusiya qovub gedir, çoxsu qulluq edir Ruslara, qol kimi işləyirlər orada. Xaricinin özündə də düzəməllə iş olan azdır bu lakin xalqı niyə qaçırdır? O xalda çatası növ, neft pullarını büdcətin hamısını mənimsidirlər. Adını qoyurlar ki 12 milyon xalqım var. 12 milyonluq da büdcətim olmalıdır və neftin pulundan öyəm e, büdcəti vermək. Faqt ki məhkəmə qörtü. 6 milyon, 5-6 milyon adam var Azərbaycan da. Basıb yeyirlər ha. Xalq axı öz zənnə biçə gələ. İnanın ki bəlkə də İlham Əliyev fikri deyil, İlham Əliyev ətrafımda olan uçaqlar eləcə də ruslar tərəfindən öyrədilir ki, xalqı bu raddə elə qətsin. Eləcə Azərbaycanın xalqı azaldı, məhv edirlər ki, istədiklərini eləsinlər. Və bu dəqiqənin özündə ərsizdirsiz ki, İlam Əliyev Qarabağda qalıb gəldi. Qalıb gəlmədi, İlam Əliyev onu ruslar elədilər. Eyni zamanda Türklər eləldilər. Türklərin özü də Rəcəb Dağında onun dost halaldısıdır. Russtan nə deyir, ona da razı oldular. Müəyyən rayonlar alındı. Vəssalan çür tamam. O amma Azərbaycan xüsusi dəstələrinin, o təyinat dəstələrinin qəhrəmanlığı nəticəsində şüsalmış, şüalmalı deyirdi. Bizim xalqın qəhrəman oğulları alındı, artıq aldılar. Fikir verdinizmi? Qoymadılar ə, qəhrəmanlarımızı bütün Dağlı Qarabağ'a götürsünlər. İndi də Putin nəyə ki, qoşun xoxturur. Putin Bakıdadır qoşulur. Kəbəncində çoxlu adamlar var, onu bilmən. Eyni zamanda Azərbaycan hökumətini özü Putin tərəfindən qoydu. İlham Əliyevin özü. E, sonra ona o, bir dənə Ruben Vardanyan gətirdilər Qarabağə indi. O multi milyoner e, adamdır. Onun puluna ki Rusiyada, e, e, Amerika tərəfindən e, e, qadağa qoyulub. Əslində Amerika içində olan Ermənlər onu öyrətdilər. E, Rus o əslində Ruslar ərmənlərlən birdələrəm, şunu bilin. Onu gətirdilər dağlıq Qarabağa indi hakim qoyacaqlar və göc dağlıq Qarabağa kömək adı ilə o milyardlardan istifadə edib, deməli Amerika tərəfindən qoyulmuş orduları qadağanı aradan qaldıracaq və o qazanılan pulun müəyyən hissəsi mütləq yenə də Putinə keçəcək. Putin çox alçaq adamdır. Hər cür yoldan istifadə edir ki, pul qazansın. Bildir ki, Ermənilərin Avropada, Amerikada hakiməti e, güclüdür, təsiri güclüdür. Ona görə onu hərliyir. Putin tərəfindən iki adam qoylub Azərbaycan rəhbər. Bir İlham Əliyevdir, o birisi isə e, Ruben Vardanyan da Arsax adlanan. Görsət gələn kimi də Arsax var saxdı. Arsax adlanan Dağlıq Qarabağa rəhbər təyin olunub. Gələcəkdə isə onu e, deməli Putin ya ə işi tərtibə başa düşsə, çünki bu milyarder Putin ətrafında olan o liqarxların biridir. Putin istəyir ki, Paşinyanı, eee, deməli, bu aradan, eee, Ruben Vardanyanla əvəz etsin. Bu plan da var, amma ki Versi Putin özü qoymur Dağlıq Qarabağ Azərbaycan hansı. O o o ayrı bir, eee, Re, onu Respublika kimi eləmək Amerika ve Avropa da bu cahitdən Rusiyanın yanındadır. Onu bilin. Hem de Rusya'nın, Amerikanın adamını koymak istəmir. O demeli Ruben yani Paşinyan yerine koyacak. Gezi tezi. Eyni ee, zamanda puldan da istifadə edə biləcək. Ermənilere kömək adıyla e, Amerika ve e, Avropa. Deməli ölkələrin razılığı ilə. Bax belə belə axma-axma işdə gedir. Bizim düzgün strategiyamız nədir? Birincisi, mən türk xalqından xahiş edirəm, raddələsinlər anti-türk rəcəb tayi gördü on türk, türk düşmanıdır o. Onu raddələsinlər türk yəni başına ə, deməli ə, Mustafa Mustafa Atatürk, Mustafa Kemal Atatürk kimi bir general gəlməlidir. Mən hərbi e, adam istəyirəm Türkiyənin başına. Ona görə yox ki mən istəməyim, mən də olub. Strategiyomu tələb edir. O o olandan sonra Türkiyə mütləq e, e, gedib Çinlə danışmalıdır ki Çində o müsəlmanlığı təbliğ eləmək əslində e, Türkçəni öldürmək deməkdir. Antçın vəziyyətinə qoymaq deməkdir. Təkcə sizin, eee, inkişaf səviyyəniz e, Çinə Çin çata bilərdi. Çin Xalq Respublikası Xanıstanı əlində olduğunu görmək üçün Çin Xalq Respublikası çoxlu güclər işləyir. Əgər o, həmin o eee, Çində yaşayan Türklər də, e, Uyğur Türkləri də Çinin sözünə baxsala, dinə az fikir verərsə Ə, ə elmi təhvil-i tərəqqiə keçirsələr, onlar da çox yaxşı yaşayacaqlar. Mən şəxsən Çinin nəyə görə Azər, Azərbaycana da eləcə də türk ölkələrinə də onun onu, onu təbli, təbliğ eləyirəm. Ona görə ki, əgər siz ə, ç, ç, Çin haqqında biraz oxusaz, Çində ayrı-ayrı şəhərləri milyoner eləyir. Bir, bir adamı yoxdur, bütün e, kəndin adamını. Hamısı milyonerdir. Onu reklam elə, o kəndə atsaz tapa bilərsən. E, çinin siyasəti odur ki, bütün ölkələr, bütün öz ölkəsində yaşayən kəndlərdən başlayıb hamısını varlı, varlı insanlara çevirməkdir və o onlar onu edirlər. Deməli, onlar gedib 8 dəfə namaz qılmaq vaxtlarını itirdilər. Onlar elmi təlimlə təhəccüdün işəvəttdilər. Sənayinin işəvəttdilər. Çox təsəvvürənin işəvəttdilər. Deyil, həmin o kənd haqqında mən baxmışam indadı yadımdan çıxıb o kəndin. Amma siz tapa bilərsiz. Deyil o kənddə ən kasıb adam 400 min dollar pulu var. Ən kasıb adam ona. Deyil kənd demək olar ki, hamsı milyarder ə çox da gözəl e, demə, daçalar tikilir, çəncirlər e, özləri üçün, pulları var edirlər də. Bizə elə ölkə, bizə elə e, hakimiyyət lazımdır. Bizim hakimiyyət də e, Çin hakimiyyəti kimi olmalıdır və xalqa xidmət etməlidir. Bax Türkiyədə hakimiyyət dəyişəndə kimi Çinlə müqavilə bağlamaldılar ki, biz hassə millətləridik və Iı, deməli Çinar xalanaraq sizə xalanaraq biz İran'da da öz hakimiyyətimizi ələ keçirəcəyik. İran Türkiyə kimi bir yerdir. İran Türk hakimiyyəti olur məni. Necə indiki Türkiyədə guya ki Türk hakimiyyəti. Görsən İran'da olduğu kimi sizdə də